Deməli, İran İslam Respublikası ətrafında danışacağıq. Burada iki məsələ var. Var İran, dövlət, respublika, öz siyasi maraqları olan qədim bir ölkə. İkinci məsələ isə onun İslam adını öz adına əlavə etməsi və bununla da bir İslam monopolisti kimi davranmasıdır. Əlbəttə, bizə suallar olduğu kimi, bizim də suallarımız ola bilər. Məsələn, izin verin, soruşaq. Biz İmam Əli əleyhissalamı, İmam Hüseyni tanıyanda, o müqəddəs nəsilə hörmət və ehtiram göstərəndə İran harda idi? Azərbaycanda tarix boyu elə məscid olunub ki, içərisində İmam Əli, İmam Hüseyn sözü yazılmasın. İran isə apardığı siyasətlə İslam dinini parçalamaq kimi təhlükələmələrə mürtəkib olub. Öz siyasi maraqlarını, Fars şahənşahlığını başqa ad altında yaşatma niyyətini qorumaq naminə İslamın müqəddəsliyini belə qurban verib. Bu, tarix boyu İranın oynadığı ənənəvi oyunlardan biri olub. Baxmayaraq ki, İslam dini İranın mülkiyyəti deyil. O, özünü İslamın insarçısı tək apara bilməz. İslamın gerçək simasının Azərbaycan nümunəsi də var. İslamın adından danışmağa İranın heç bir mənəvi haqqı çatmır. Bəli, İran İslam Respublikasının timsalında İslam dini gözdən salınır və bunda sadə İranlının günahı yoxdur. İslamın cəhalətlə, möfhumatla eyniləşdirilməsi məhz İrandakı Molla rejiminin baş kursudur. Ona görə də bu ölkədə narkotik vasitələr çeylənir, onun ixracına şərait yaradılır. Çünki insanların beyni məhv edilir, onların dərk etmək imkanı azalır, bu zaman idarə etmək, yönətmək daha asan olur. İslam dini İranda Fars şovinizmini pərdələmək üçün bir vasitəyə çevrilib. İran və İslam anlayışlarını təhlil etməyə çalışaq. Yadımıza salaq, Sovet İttifaqı və kommunist ideologiyası necə yanaşı yaşayırdı və bir-birini necə bəsləyirdi? Kommunizmin arxasında Rus imperializmi və şovinizmi necə gizlənmişdi? Güya bütün xalqlar bir-birinə dost idi, qardaş idi və s. Bəs əsl mahiyyətdə nə var idi? Sadəcə imperializm, imperiya maraqları. İranda da eyni xətti. İslam dininin ali dəyərləri, o cümlədən də Əhl-Beyt, Həzrət Əli, İmam Hüseyin və s. kimi müqəddəslərdən Fars şahənşahlığının inkişaf etdirilməsi naminə istifadə olunur. Təkrar edirəm, burada söhbət dini, inanclı insanlardan, sadə insanlardan getmir. Biz İrandakı rejimin mahiyyətindən danışırıq. Boş vaxtınız olanda bir özünüzü tutuşdurun. Kommunizm və İran şiəçiliyi. Axı kim şiəliyə görə müəllif hüquqlarını İrana verib? Azərbaycandakı şiəlik konsepsiya olaraq İran şiəliyindən qat-qat fərqlidir. İran şiəliyini qoy o ülkənin alimləri araşdırsın. Hər nədir, təba-təbayının ruhu bilər, İran bilər. Amma bizim Azərbaycandakı şiəliyin öz fəlsəfəsi, vahid İslamı dəyərləri özündə əks etdirən kökü irsi var. İranın İslamçılığı, daha doğrusu şiəliyi, sırf təbliğat seciyyəsi daşıyır. Ona görə də Azərbaycan inancılarının səmimiyyətindən ustalıqla Azərbaycan məqsədi üçün istifadə edirlər. Ermənistana, deməli Xocalı qatillərinə, 30 il torpaqlarımızı işğal altında saxlayan düşmənə, məscidlərimizə, donuz ötürənlərə, otaranlara əl uzadaraq qardaşlıq elan eləmiş İran İslam Respublikasının Azərbaycandakı rəğbətliləri İrəvan-Tehran qohumluğunu, qafanda açılmış İran, Təbrizdə açılması planlaşdırılan Ermənistan konsulluğu mövzusunu, bu İslam Respublikasının Azərbaycanı həmlə ilə hədələməsini arxa plana keçirmək, Arazın üzərinin Azərbaycana təhdid yürüşünə çıxan Molla rejiminin təzyiqini gizlətmək məqsədi ilə Azərbaycançı qüvvələrə hədəf alır. Güya Mir Şahin İmam Hüseyni Əhl-Beyti təhqir edib. Əslində, bir əlində Paşinyanın əlini, o bir əlində Həzrət Abbasın qolunu tutaraq Azərbaycan üzərinə gəlməyi məşq edən İran təhqir edib Əhl-Beytimizi, qayıl olduğumuz İslamı. İran təhqir edib Həzrət Abbası Paşinyanın əli ilə Azərbaycana qarşı hərbi təlimin planlaşdırıldığı qərargahın adını Həzrət Abbas qoymaqla İslamı, Peyğəmbər ailəsini İran təhqir edib. İmam Hüseyin adını terror təşkilatına qoyaraq cinayətkar qrupu Hüseyniyə adlandıranlar təhqir edib Əhl-Beyti. Çünki İmam Hüseyin terrorçu olmayıb, mömin olub. Ona görə məzlum adlanıb ki, öz məzlumluğu ilə zalimlara qalib gəlib. İran İslam Respublikasının hərbi təlimlərinin keyfiyyətinə, istifadə etdiyi alət və avadanlıqların səviyyəsinə bədii tərzdə münasibət bildirmək təhqir deyil. Mən öz fəaliyyətiniz elə bundan ibarətdir, yoxsa İmam Hüseynovu bacıları öz məharətini göstərəcək dedikdə, Ermənistanın qardaşı, himayədarı kimi davranan İran İslam Respublikasının mahiyyətini göstərmək istəmişəm. Dırnaqarası İmam Hüseynovu bacıları ifadəsi, İranın Azərbaycan sərhədində təlim keçən, bizi düşmən hesab edən hərbiyyəsinə aid olar yalancı İmam Hüseyinçilərdir. Onlar İmam Hüseyinçi ola bilməzlər. Əsl İmam Hüseyinçilər bizik. İmam Hüseyindən sədaqət öyrənmişik. İran hərəkəti isə indiki halda əsl küfəlikdir. Bir neçə gündür ki, məndən bizim inancılardan
üzr istəməyimi tələb edirlər. Əslində, bu bizim inancılardan üzr istəməyin tələbi deyil. Onlar mənim İrandan üzr istəməyimi tələb edirlər. Və təkrar edirəm, məqsəd budur ki, İranın Ermənistanla birləşərək Azərbaycana qarşı çıxması tək anti-mənəviyyat hərəkəti arxa plana keçsin, yaddan çıxsın. İndi isə mən tələb edirəm. İran İslam Respublikası Azərbaycan üzr istəsin. Bizim inancıların ruhunu, imanını, gümanını təhqir etdiyinə görə. İran İslam Respublikası Ermənistan qeyri-İslam Respublikasını öz milli maraqlarının tərkib hissəsi tək müdafiə etməsi, onun sərhədlərini, özünün qırmızı xətti sayması, sırağa günədək qardaş dediyi Azərbaycana sarı silah tuşlayaraq, dron qaldıraraq, araza mobil körpü salaraq hərbi texnikası ilə üzərimizə yürüş mutasiyası yaratması, Nikol Paşinyan başda olmaqla Ermənistanı müdafiə etməklə Xocalı soyqırımı müəlliflərinin yanında olduğunu nümayiş etdirməsinə görə üzr istəməlidir. İnanclı insanlarımızın hisslərini İran İslam Respublikası işğal altındakı məscidlərimizdə donuz saxlayanlara Ermənistana susmaqla təhqir eləyib. Mən yox. İnanclı insanlarımızı İrandan gələn azanı Azərbaycanın səmimiyyətlə səcdə edən şiyə cəmaatının etibarını ermənilərin ayağına verənlər təhqir eləyib. Mən yox. Təkrar eləyirəm. Mən Seyidəm. Ruhani ailəsində doğulmuşam. İmam Hüseynin də, Həzrət Abbasın da qədrini, dəyərini bir ovuş inancıdan daha yaxşı bilirəm. Mən açıqlama verdim. Realın qapısına bir-iki gəlin bacını göndərmək də lazım deyildi. İmamaşı bişirən vaxtlarıdır. Allah qəbul eləsin. Amma İran İslam Respublikasının açıqlamasına olan ehtiyac daha böyükdür. Niyə Ermənistanın tərəfinə keçmək qərarına gəldi və ədalətli, öz tarixi haqqını bərpa etmiş Azərbaycanın yox, işğalçının, Xocalı qatillərinin yanını seçdi İran? Bu suallara cavab verilməlidir. Mənim İmam Hüseyn həzrətlərinə, Həzrət Abbasa münasibətim, Əhl-i Beytə münasibətim, hər bir səmimi Azərbaycan şiəsinin münasibəti ilə eynidir. Böhtanla, iftirayla diqqəti əsas mətləbdən yayındırmaq cəhətlərini yığışdırmaq, Azərbaycanın qələbəsini həzm edə bilməmələrinin səbəbini izah eləmək lazımdır. Azərbaycanı satıb İrana qaçan, orada hansısa kərimə dövləti yaratmaqla bizi təhdid edən dırnaqarası soydaşlarımıza görə cavab vermək lazımdır. İmam Hüseyn, Həzrət Abbas kimi dəyərlərə isə toxunmasınlar. Onları ucuz siyasi məqsədlərinə alət etməsinlər. Mövzu bu deyil. Mövzu İranın Ermənistana hər növ dəstəyidir. Pislənilməli, məhkum edilməli məsələ budur. Mənim və bizim İrandan üzr istəməyə heç bir səbəbimiz yoxdur. Bir Azərbaycanlı kimi mən bu çıxışımla həm də İmam Hüseyni fars şovinizmindən və onların Azərbaycandakı qövmündən qoruyuram.